Paytaxtda yolların genişləndirilməsi təhlükəsizliyin artırılması məqsədilə bəzi yaşıllıqlar köçürüləcək. Başnazir Əli Əsədovun sədrliyi ilə Bakıda nəqliyyatın vəziyyətinə dair keçirilən müşavirə zamanı verilən tapşırıqların icrası ilə bağlı Dövlət Ekoloji Ekspertiza Agentliyində keçirilən görüşdə bununla bağlı bəzi rəylərin reallaşdırılması məqsədə uyğun hesab edilib. Paytaxtın bəzi ərazilərində tıxac, qəza, bədbəxt hadisələrə səbəb ola biləcək yaşıllıqlar başqa yerə köçürüləcək. Artıq bir neçə ünvan üzrə yolun genişləndirilməsi layihəsinə ekspertiza rəyləri verilib. Dövlət Ekoloji Ekspertiza Agentliyi tərəfindən müsbət rəy verilən layihələrdən biri də gördüyünüz bu ərazidə həyata keçiriləcək. Belə ki, paytaxtın Xətai rayonu, yəni Xətai metro stansiyasından çıxışda, yəni Nəcəfquluq Rəfiyev küçəsində bir sıra yaşıllıq sahələri götürüləcək və bununla da yol genişləndirilmiş olacaq və nəticədə avtomobillərin rahat gediş-gəlişi təmin ediləcək. Yusif Səfərov küçəsinə Sabit Orucov və Mehdi Mehdizadə küçələrindən rahat gediş-gəlişi təmin etmək məqsədilə müəyyən ərazilərdə yaşıllıq sahələri köçürülərək yol genişləndiriləcək. Dövlət Ekoloji Ekspertiza Agentliyinin sədri Mirsalam Qəmbərov deyir ki, əsas məqsəd şəhərdə tıxacın qarşısını almaqdır. Keçidlərin quraşdırılması zamanı əgər bu ərazilərdə yaşıllıqlar mövcuddursa, maksimum çalışmaq lazımdır ki, layihə parametrləri gözlənilmə şərti ilə bu yaşıllıqlardan minimum belə deyək, götürülməsi, köçürülməsi təmin edilmiş olsun. Yol layihələri ilə bağlı 7 layihə təqdim olub və bu layihələrin 6-sı müsbət qiymətləndirilib. Bakıda avtomobil nəqliyyatının fəaliyyəti ilə bağlı mövcud problemlərin operativ həlli ilə bağlı 8 dövlət qurumunun nümayəndəsindən ibarət qrupda yaradılıb. Qrup üzvləri tıxac, qəza, bədbəxt hadisə və digər problemlərə səbəb ola biləcək yaşıllıqların köçürülməsi ilə bağlı tədbirlər həyata keçirəcək. Əhməd Məmmədov, Əziz Əzizov, ATV Xəbər.